Salam hər kəsə, gəlin maraqlı bir sual izahına baxaq. Deyir ki, verilmiş cümlədə fərqləndirilmiş söz cümlədən çıxarılsa, cümlə haqqında hansı fikirlər doğru olar? Fərqləndirilmiş söz onun sözüdür. Onun sözünü cümlədən çıxarsaq, görək hansı dəyişikliklər baş verir. Deyir ki, söz birləşməsinin növü dəyişir. Baxın, onun dostum olması hal-hazırda ismi birləşmədir. Biz bilirik ki, bəzən məstər də ismi birləşmənin, çünki burada dost olmaq məstərdir. Məstər də ismi birləşmənin ikinci tərəfi ola bilər, əsas tərəfi ola bilər. Sadəcə məstərdən əvvəl yəlik-alı söz gəlməlidir. O zaman o ismi birləşmə sayılır. Söz birləşməsinin növü dəyişərdir, ancaq onun sözünü çıxarsaq, yerdə söz birləşməsi deyə bir şey qalmır. Niyə? Çünki dost olmaq bir mürəkkəb sözdür. Burada iki dənə ayrı-ayrı müstəqil söz yoxdur. Ona görə də onun sözünü çıxardanda artıq burada nə qalmır? Söz birləşməsi qalmır ki, söz birləşməsi qalmır ki, nəinki onun növü dəyişir. Ona görə də biri çıxırıq. Çünki bir ümumiyyətlə bizim üçün doğru fikir ola bilməz. B və E variantı da gedir bizim üçün. Baxırıq 2-yə. Cümlədə hal şəkilçil əvəzli olmaz. Onun sözü hal şəkilçil əvəzli idi. Amma burada hal şəkilçili bir dənə də əvəzli var, heç nəyi. Deməli, cümlədə hal şəkilçili əvəzli olmaz fikirdə yanlışdır. Çünki cümlədə hal şəkilçisi yenə də var. Söz birləşməsinin quruluşca növü dəyişər. Bayaq da dediyimiz kimi, onun sözü çıxandan sonra artıq burada söz birləşməsi qalmır ki, onun quruluşuna da danışaq. Üçü də çıxırıq. Yəni, C variantı da gedir, A variantı da gedir. Cümlə üzvlərinin sayı dəyişməz. Bəli, burada dost olması, onun dostu olması, onun dostum olması heç nəyi dəyişdirmir. Nə etmir, dəyişdirmir? Nəyi, heç nəyi? Nə? Onun dostum olması. Mübtədədir, düzdürmü? Onunla çıxsam, dəyişdirmir, nə etmir? Xəbər, nəyi, heç nəyi? Nə? Dostum olması. Yenə də mübtədə olaraq qaldı. Deməli, cümlə üzvlərinin sayı həqiqətən də dəyişmədi. 4 doğrudur. Sözün quruluşca bütün növləri işlənməz. Baxın, dostum olması quruluşca mürəkkəbdir. Heç nəyi quruluşca mürəkkəbdir. Dəyişmək, dəyişdirmək, düzdürmü? Bu da quruluşca düzəltmədir. Görürsünüz ki, o söz isə sadə sözdür. Onun sözünü çıxarsaq, sözün quruluşca bütün növləri işlənməz. Sözün sadəcə iki növü qalar, mürəkkəb və düzəltmə. Sadə olmaz. Deməli, 5-ci fikir də doğrudur. Yəni, bizim doğru cavabımız olur D variantı.